Son zamanlar haber portallarının manşetlerini kadına şiddet mevzusu teşkil edir. Xüsusilə yanvarın 29-da Masallının Həsənli kənd sakini 2003-cü il təvəllüdlü Fatimə Qəmbərovanın ölümü ilə bağlı yayılan xəbərlər hər kəsi sarsıtdı. Söz gedən məsələ ilə bağlı bir qaza açıqlama verən aktrisa aparıcı Könül Yusif qızı baş vermiş hadisəni böyük faciə kimi qiymətləndirib. Bu təkcə həmin gəlinin və onun həyat yoldaşının faciəsi deyil, bütünlükdə cəmiyyətimizin faciəsidir. Valideynlərin həddi buluğa çatmamış bir övladı ərə verməsi birbaşa cinayətdir. Bütün bunların başında savadsızlıq durur. O iki uşaq ailə qurmağa hazır deyildilər. Onlar ailə olaraq, nəsil olaraq iki gəncin məhv olmasına göz yumublar. Orada icra hakimiyyəti bildirdi ki, biz toydan xəbər tutan kimi polisə xəbərdarlıq etdik. Polis təbii ki, bu toyun qarşısını ala bilməzdi. Çünki böyük bir məclis qurulub və il cəmaat orada toplaşıb. Rayonlarda, bölgələrdə bu məsələlərə elin, nəslin aqsaqqalı qərar verir. Çox zaman adiyyatı qurumlar müdaxilə edə bilmir. Lakin göründüyü kimi, həmin aqsaqqalların öz övladlarının bədbəxt etmələrinə səbəb olublar. Çox böyük bədbəxtçilikdir. Birinin həyatına son qoyulub, digərinin də ömrü həbsdə sürüyəcək. İllər sonra o azadlığa çıxanda da artıq bu cəmiyyət üçün yararsız olacaq. Son zamanlar baş verən bu kimi hadisələr onu göstərir ki, cəmiyyətimizdə maariflənməyə doğru heç bir addım atılmır. Bunu nə media edir, nə müğənnilər, nə aktyorlar, nə də ictimai adamlar. Heç birimiz etmirik. Bu cəmiyyətdə yaşayırıqsa, baş verən hadisələr hamımızın faciəsidir və nələrsə etməliyik. Hər kəs üzərinə düşən o kiçik maariflənməni etsə, cəmiyyətimiz bu qədər cahilliyə doğru getməz. O insanların heç nədən xəbəri yoxdur. Tayfa təfəkkürü ilə yaşayırlar. Nə qədər ki, bu təfəkkür davam edəcək, hələ çox faciələr görəcəyik. Qohum evliliklərinə və erkən nigahlara son qoyulmalıdır. Belə ailələrdə doğulan uşaqlardan da nəsə gözləyə bilmərik. Uşaqlarını erkən yaşda ailə qurmağa zövq edən insanlar ən ağır cəza ilə cəzalandırılmalıdırlar. Böyük məbləğdə cərimələr olmalıdır. Ölən də, öldürən də bizimdir. Bu işə həssas yanaşsaq, məncə nələrsə etmək olar.